Salam əziz izləyicilər, mən Məhəmməd Abbaszadə. Bundan sonra kanalımda maşınlar haqqında geniş məlumatlar verməyi planlaşdırıram. Ümumiyyətlə, özüm BMW F10 sürdüyüm üçün əksər videolar BMW F10 haqqında olacaq, amma bugün ilk videomu sizə ümumilikdə Amerikadan, yəni təkcə BMW yox, ümumilikdə Amerikadan gələn maşınlar necə gəlir, hansı aksiyondan alınır, necə alınır, hansı problemlər olur. Yəni, problemlər nə deməkdir? Deyək ki, məsələn, VIN kodu yazdı, VIN kodda bir problem görünür. Amma o problem nə deməkdir? Yəni, mənası nədir? Bunları izah eləyəcəm, bir yerdə bunları geniş, izahlı bir şəkildə görəcək. Deməli, yəni, bəxtiyara bir sayt tapdıq, auctionexport.com saytı. Amerikadan maşınları gətirirlər. Və burada axtarış yerində salvage damaged vehicles, yəni ki, vuruqlu maşınları dəyərlədik. Təzədən bir də daxil olaq, məsələn. Burada bir çox maşınlar var. Yəni, istənilən model, Cadillac-dı, Audi, nə bilim, hətta bilmədiyiniz maşınlar belə, nə bilim, Büyük Lacrosse deyə bir maşın var. Mən ilk dəfə də görürəm, nə yalan deyim, Regal bunları bildik, Honda. Bu tip maşınları, bunlar aksiyona qoyurlar. Ümumiyyətlə, Amerikanlar maşını niyə aksiyona qoyur? İlk olaraq onu deyim. Amerikada maşınların qiymətindən açıq deyim, 0 kilometrlərinin xəbərim yoxdur. Amma ki, maşını vurduqdan sonra maşınları əksəriyyət satışa qoyur. Niyə satışa qoyur deyə bir araşdırma apardım ki, yəni məsələn, biz də məsələn maşını vursaq nə edərik? Düzəltdirərik arxasını, o yanı, bu yanı. Bir az da sürərik bəlkə satarıq. Yəni, adam var düzəltdirir sürür, adam var düzəltdirmir, bir dəfələ qoyur satışa gedir. Amma yaxşı saz vəziyyətdə. Bəs bunlar nə edir? Bu adamlar maşını vurur, fərz eləyək ki, arxadan vuruldu. Maşını sürmək haqqında da düşünmürlər. Belə başa düşürəm, çünki həqiqətən auksiyonda maşınlar çoxdur. Maşını satışa qoyur müəyyən bir qiymət, məsələn 5000 dollar, 6000 dollar, indi vuruğundan asılı olaraq və sığorta şirkəti ilə bir yerdə qoyur. Yəni, remont qiymətini də orada təqribi yazırlar, məsələn, VIN-koda qeyd edirlər və satışa çıxarırlar. Satışa çıxardıqlarında da, yəni kimsə ürəyi istəsə auksiyona qoşulur, deyək ki, 5000 qoyur. Hə, yox, mənim pulum çoxdur, 5500 qoyuram, belə-belə auksiyon bildiyimiz davam edir və maşın alınır. Və istənilən adam onu düzəltdirib sürür. Əksəriyyət Amerikan özü yox, başqa yerlərdən alır. Niyə? Çünki Amerikada bunun remontu daha baha başa gəlir. Nəinki, məsələn, Ukraynada, Gürcüstanda, hətta Azərbaycanda daha ucuz baş gəlir və detalları yerinə qoyub maşını sürmək üçün ideal vəziyyətə gətiririk. Gəlin, məsələn, Hyundai Veloster Coupe 2 qapılı. Girək görək nə maşındır. Maşının hal-hazır ki, auksion qiyməti 2500 dollar. 2300 dollar üzr istəyirəm, yəni 500 dollar burada əlavə. Hamısı bir yerdə 2565 dollar eləyir. Deməli, yeri Arizona, Amerikadadır. 14 gün qabaq qoyulub. Burada haqqında məlumatlar olur. Bax, sizə tam olaraq bunu demək istəyirəm. Primary damage, front end. Yəni, əksər VIN kodlarda da axtardıqda bu sözü hər yerdə görəcəksiniz. Yəni, primary damage. Yəni, birincili zədə. Maşının zədəsi nədir? İlk bunu bütün VIN kodları yazdıqda demək olar ki, görəcəksiniz ki, məsələn, maşının problemi nədir? Yəni, bu maşın niyə satılır, belə deyək. Məsələn, bunda front enddir. Front end nə deməkdir? Ön vuruq. Bunun hamısını bir yerdə bir rus saytında tapdım sizin üçün. İndi bir yerdə hamısını dəyərləndirəcək. Əlavə olaraq burada bunun neçə qapılı olduğu, rəngi, nə bilim, VIN kodu varmı, yox, məsələn, burada VIN kod gizlənir. Çünki rəsmi bir sayt olduğuna görə hər halda VIN kodu gizlədirlər. Motoru, nə bilim, at gücü falan filan belə bu tip məlumatlar qoyulur. Yəni, satan adamın hətta telefon nömrəsi satdı da hər halda, o nömrəsidir deyə düşünürəm, qoyulub mail və Facebook adresləri. Ümumiyyətlə, bu saytda məsələm, auksion eksportda marka, il, kilometr olaraq əlavə axtarış da verə bilərsiniz. Məsələn, BMW axtarırsınız, BMW axtarırsınız. Hyundai axtarış da verirsiniz. Tipli. Ümumiyyətlə, məsələn, mən gəlin öz maşınımın hal-hazırdakı Azərbaycandakı vəziyyətini sizə göstərim. Bu, mənim maşınımdır. Təqribən 2 ay qabaq almışam. Azərbaycanda sürülən bir maşındır. Yəni, mən gətirməmişəm bunu. Sadəcə Azərbaycanda gətirilib. Mən də Azərbaycanda satan bir adamdan almışam. Maşının şəkilləri. Yəni, şəkillərdən həqiqətən deyək ki, heç bir xəbərimiz yoxdur, gəlmişik maşını almağa və turbazda axtarıq. Görünüş barəsində maşında heç bir problem yoxdur, həqiqətən. Yəni, çox super görünüşü var ideal vəziyyətdə və fərz eləyək ki, heç başımız çıxmır və bu maşını almağı düşünürük.
Nə etmək lazımdır? 1. Amerikan maşınları VIN kodunda demək olar ki, hər bir şey qeyd olunur. Bu arada bu elan köhnə bir elandır. Sadəcə mən maşının bütün detallı şəkillərini göstərmək üçün bu elanı istifadə elədim. Ümumiyyətlə, VIN kodda maşının nələri qeyd olunur Amerikada? Deyək ki, servisə girdi. Qeyd olunur. Hər hansı bir detal dəyişildi, qeyd olunur. Vuruq oldu, anında şəkillər ora qoyulur. Sığorta şirkət tərəfindən qoyulur, haradan qoyulur, tam dəqiq bilmirəm, amma yəni ki, bütün şəkillər amma aksiyonda olduğu müddətdə qoyulur. Bu da mənim maşımın Amerikadakı vəziyyəti. Bu önü, arxa tərəf vuruğum, salon, motor, milini, hər bir yerini tam olaraq göstərir. Və VIN kodu da son olaraq şəkildə də bir dəfə tam dəqiq olaraq göstərir. İndi keçə bir axı mövzuya. Bir axı dediyim o primary damage söhbəti, yəni ilkin vuruq, yəni belə məna verir. Yəni əsas vuruq, belə deyək. Rear end. Yəni, gəlin buradan ümumi bir baxaq. Nə məna verir? Rus dili bilənlər onsuz da ilk baxışda bunları başa düşəcək. Yəni, hal-hazırda mən burada qoyduğum. Məsələn, front end ön tərəfdən, rear end arxa tərəfdən vuruq deməkdir. Gəlin bunları hamısını bir-bir, bu sayı çox gözəl sayıdır, ona görə bunun üstündə izah eləməyə üstün tuturam. Hamısını bir-bir ayırıb. All over nə deməkdir? Maşının hər tərəf, yəni gəlin belə izah eləyim sizə, bir neçə yerindən vuruğu var. 2-3 yerindən hətta ola bilər. Gəlin görək bu maşının neçə yerindən vuruğu var bizim gördüyümüz qədərilə. Maşın ön hissədən sol faradan vurulub. Fara yoxdur demək olar. Ön krulo yoxdur. Bu ferizə dəldir təbii ki. Arxa tərəf vuruğu eyni qaydada yenə var. Və vuruqlar bunlardır. Nə oldu bunun adı? All over, yəni ki, maşın bir neçə yerdən vurula bilər. Məsləhətdirmi? Yəni, mən şəxsi təcrübəmə görə deyim, çox da məsləhət deyil. Yəni, bu maşınlardan biraz uzaq durmaq lazımdır. İkinci, yəni keçək top roof, yəni maşının üst hissəsinin, patalokunun, belə deyək, vuruğunun olması. Bu tip vuruqlar adətən hansı hallarda olur? Məsələn, hal-hazırda şəkildə gördüyümüz çox da ciddi bir vuruğa oxşamır, yəni nəsə üstünə düşmüş kimi gəlir. Bu tip maşın almaq olar. Yəni, məsləhətdir, nə mənada? Üstünə çox xırda bir şey düşə bilər və yaxud, nə bilim, güldan düşə bilər, saxsı düşə bilər, bu tip şeylər. Amma ki, da üstünə çox böyük bir cisim düşsə, hər halda onu şəkillərdən olsa da görə biləcəksiniz. Məsələn, bu. Bu, həddən artıq stolbaza düşmüş kimi bir vəziyyəti var. Yəni, bayaqki üst vuruq maşınla bunun arasında, yəni, yerinə göy qədər fərq var. Hər halda gözlə də seçilə bilir. Yəni, dəyərləndirmək lazımdır, yenə deyim. Arxa vuruq. Çox sürəyim, ön vuruq. Ön vuruq nə məna verir? Ön vuruğun, yenə deyim, bəzi maşınlara baxıb nisbətən dəyərləndirmək olar. Amma diqqət edilən məqamlar var. Məsələn, mən şəxsən öz adıma deyim. Bir tanışım qabaq vuruqlu maşını alıb Azərbaycana gətirib, rayonda sürüb, su olan bir yerə, yəni yağış yağıb, cüzü, həmin yerdən keçən vaxtı, maşının rulevoyu xarab olub. Niyə? Çünki remont zamanı, yəni düşünürəm ki, həmin hissə tam örtülməyib. Yəni, bəzi detallarla, məsələn, BMW-dən söhbət gedir, mənim tanışım BMW sürür. Onun ön tərəf bir hissəsi örtülməyib deyə, həmin hissəyə 90% etməz su düşüb və yandırıb, xarab eləyib. Yəni, BMW-nin də əksər hissələri örtülməlidir, yəni zavod elə göndərir. O hissələr örtülməkdə təbii ki, zədə öz bir üzəsini verəcək. Məsləhətdirmi, dəyərləndirmək lazımdır. Rear-end nə deməkdir? Arxa vuruq. Arxa vuruq, yenə deyim, qabaq vuruğa nisbətən daha məsləhət hesab olunur. Məsələn, burada göstərilən model Toyota Corolla-dır. Ön tərəfdən tərtəmiz. Amma qabaq tərəf, arxa tərəf vuruqludur. Yəni, bunu dəyərləndirmək lazımdır. Necə deyim? Məsələn, bunda pis deyil. Bufer vuruğu var. Buferi onsuz da belə deyimiz. Vuruq kimi sayılmır. Çünki buferi bu dəqiqə kim istəyirdi dəyişir. Və bagajın açılan hissəsi. Zədəlidir. Nisbətən normal maşın kimi sayılır. Amma daha güclü zədələr ola bilər. Vurulunda airbaglar açılmış ola bilər. Bunlardan biraz uzaq durmaq və yaxud dəyərləndirmək lazımdır. VIN kodu itmiş və VIN kodu ümumiyyətli olmayan maşınlar. Belə bir şey deyim, yəni bu maşınlardan nisbətən
Yəni mən şəxsi fikrimə görə əməlinizi uzaq durmaq lazımdır. Çünki VIN-kod dəyişdirilmiş maşınlardan, VIN-kod itmiş maşınlar niyə probleminiz olma ehtimalları yoxdur. Ya da nə bilim, bəxtizə bəlkə yaxşı düşər deyə bir hal ola bilər, yəni mən o halı düşünə bilmirəm. Keçək bir növbətinə. Vandalizm. Ən sevdiyim, yəni bu maşını əgər ki, deyək ki, aksona girdiniz, bunu tapdınızsa heç düşünmədən deməyək, amma 95% alın yəni. Məsələn, bu maşında nə olub? Fuck Trump deyə bir yazı yazılıb. Niyə? Niyəsi yoxdur, sadəcə vandalizm sayılır yəni bu. Bunu kimsə götürüb yazıb və maşının vizu olaraq, estetik olaraq görüşünü körüyüb. Yəni, vandalizm maşınlar o halda pis ola bilər ki, yəni, qapısını sındırsınlar, farasını sındırsınlar. O da pis sayılmır əslində, sadəcə ziyan dəyir boşu-boşuna. Qalan belə yazıdır, zatdır, bunlar heç bir problemi yoxdur. Yəni, bu tip maşınlara məsləhətdirmi? Məsləhətdir, almağa dəyər. Növbəti, water flood. Yazı bu tip yazılır və yəni ki, bildiyimiz maşının suda qalması deyək. Bu tip maşınlar, necə deyim, Amerikadan gələn maşınları əksəriyyəti dəyərləndirirmiş kimi olur, amma mən düzə heç bir məsləhət görməzdim. Çünki, belə deyim, bunun yaxşısını tapmaq, yəni, çox nadir, çox əndər bir məsələdir. Əksəriyyəti suyun altında qaldığı üçün elektronikası pis vəziyyətə düşür və yaxud təkərlərindəki bəzi detallar, apronlar pas atır hətta, motorda da hətta pas atan yerlər olur. Məsələn, bu maşın gələn şəkillərinə baxaq. Yəni, hiss olunur ki, təqribən buradan görsənir əralı kursundan. Bu ölçüyə qədər suda qalmış bir maşın oxşu. Bəlkə də daha çox. Yəni, bu hissələrdə su olduğuna görə əminlə bir şey deyə bilmərəm, amma azı bura qədər suda olub bu maşın. Və gəlin, biraz da qabağa gedək. Kondisioner işləyir hər halda. Çünki elektronik vurubsa. Məsələn, bu maşın işləyə vəziyyətdədir. Amma motora qədər hətta su içindədir. Yəni, motorun suda olması yeni maşınlar üçün ümumiyyətlə məsləhət görülən bir şey deyil. Keçək. Hail. Maşının təbii səbəblər və yaxud da ki, dolu səbəbindən zədə alması. Bu maşınlarda əksərən məsləhətdir. Yəni, buradan diqqətlə baxsaq, görər yaralda. Məsələn, belə batıqlar var, cuzi. Çox xırda batıqlardır. Bu tip maşınları alıb düzətdirmək çox maliyyəti baha-başa gəlmir. Yəni, almağa dəyər. Necə deyim, əgər yaxşı vəziyyətində tapmaq olursa, almağa dəyər. Sayt. Göründüyü kimi, bördən vurulmuş maşınlardır. Yenə deyirəm, bunlar da eynən arxa və qabaq vurğular olduğu kimi dəyərləndirilməyə açıqdır. Amma nisbətən, məsələn, arxa vurğa nisbətən daha pis bir zədə hesab edilə bilər. Çünki ən azı, məsələn, vurulanda iki qapı birdən zədələnir. Yəni, iki də daha sayılır. Belə deyək. Burn. Bu tip yazılır. Yanıq. Yəni ki, maşın hər hansı bir səbəbdən qəzada yanaraq yararsız vəziyyətdə. Yararsız deməyəm, amma vəziyyəti pisdir. Yəni, bu maşının, məsələn, sağ tərəfdən yanğının yanında mı olub? Nəsə, bu tip belə, amma vəziyyəti yaxşı deyil. Biohazard chemical. Yəni ki, kimyəvi bir necə deyim, içində dərman mı tökülüb? Necə deyərlər? Yəni, bir çox səbəbdən ola bilər. Amerikada bu tip hallar əminəm ki, çoxdur. Yəni, belə eləyək. Apisaniyasına baxaq. Hər hansı ximikat dağılıb sinə, yəni bu tip şeylərdən əmələ gələn. Bir sonraki məşhur problem. Mexanikal. Mexanikal problem nədir? Ümumiyyətlə, mexanikal problem maşınları siz şəkillərini axtardıqda, məsələn, bunda zədə var, amma niyə mexanikal yazılıb? Çox maraqlıdır. Mexanikal maşınlarda ümumiyyətlə zədə tapmaq çətin məsələdir. Zədəli olmur bu maşınlar. Amma bunda, məsələn, sol qabaq farasında zədə var. Amma əksəriyyət, məsələn, girib buradan o tip bir problemi olan maşına baxsaq, biz zədə görə bilmərik. Ümumiyyətlə, bu tip maşınlar mexaniki bir problem olur. Mexaniki deyək ki, nə nəzərdə tuturuq? Adavoyunda, karobkasında, yəni, məsələn, deyək, hər hansı bir problem yaranıb. Zavoddan, necə deyim, patentlə gəlib, nə isə çatışmır. Bu tip hallarda mexaniki problem sayılır və auksiona qoyulur Amerikada. Minor dents. Çox da güclü olmayan çapıqlar deyək. Məsləhətdirmi? Məsləhətdir. Yəni, bunlar adətən hətta bu yazını siz o primary damage, yəni əsas zədədə yox, secondary damage deyilən, yəni ikincili zədə hissəsində görəcək. Görün, mənim maşımda o varmı, yoxmu? Secondary damage, bəli, burada var. Secondary damage, yəni ki, ikincili zədələnmə deyək. Məsələn, maşın güclü bir vurğu olur və
Bunu da iki bölümdə yazırlar. Məsələn, xırda para bir ikidən də vurğu varmış kimi. Yəni, bu tip maşın əgər Premier Demez'də görürsə almaq üçün həqiqətən deyil, ideal maşınlardan biridir. Amma ümumiyyətlə, birinci yox, ikinci hissədə görürsə, o normaldır. Yəni, əksər suda batmış maşında belə ola bilər o yazı. Normal ver. Yəni ki, hər hansı bir təbii fəlakətdən və yaxud təbii bir səbəbdən olan bir zədələnmədir. Almağa dəyərmi? Yenə deyirəm, dəyərləndirib almağa dəyər. Yəni ki, problemsiz. Deməli, bir sonrakı partial incomplete repair. Yəni ki, tamamlanmayan remont deyilir buna. Amerikada ümumiyyətlə videonun əvvəlində başlayanda mən demişdim. Yəni, maşını remont eləməyib satırlar, amma eləyənlər belə remontdan razı qalmayandan sonra təzədən gəlib satışa qoyurlar. Yəni, bu tip maşınlardır, yenə deyim. Direkt Amerikadan özünüz məncə, mən fikrimcə, məsələn, mən almazdım. Gedib maşına baxıb, dəyərləndirib, sonra alardım. Amma yəni, göz yumulu bunu Amerikadan sifariş ver, gətirsir, remontun elə və sürməyə başla. Həqiqətən, yəni, Kinder sürpriz kimi, içindən hər şey çıxa bilər. Yəni, bu maşın həqiqətən çox güclü bir problemdən üz-üzə qoya bilərsiniz və gələcəkdə heç də xoş olmayan problem verərdir. Rejected repair, yəni ki, atqaz olunmuş, yəni ki, təmir. Necə deyim, bu tip hallar da zaten Amerikada az baş vermir. Bir axt dediyim söhbəti oxşayan bir vəziyyətdir. Yəni, remonta qoyulur və remont belə bunu götürmür. Yəni, deyir ki, mən istəmirəm bunu. Deyək ki, bir neçə usta və yaxud servis bunu remont eləməkdən imtina edir. Və sürən qardaşla qoyur aksiyonu, satır gedir 5600 lira. Rollover, yəni ki, maşının çönməsi. Bu iki halda ola bilər. Məsələn, cüzi çönmə, bu hər halda cüzi çönmədir. Bunun ikinci bir vəziyyəti yoxdur. Yəni, bir fırlanan maşın bir neçə detalında problem yarada bilər. Məsələn, ümumiyyətlə, bir maşın fərzlə yolundan gedir. Adicə 60 sürətlə belə 1-2 kuruq vurub yıxılsa, bu maşın artıq demək olar ki, yararsız vəziyyətdədir. Çünki ən azı bir dəfə fırlandıqdan sonra maşının bir neçə detalı yerindən oynayacaq. Nə bilim, karopka yerindən oynaya bilər, motorun bir neçə hissəsi yerindən oynaya bilər. Heç nə, hər şey qoyun bura qağa. 1-2 dənə filtr belə yerindən oynayasa, radiatorun 1-2 dənə hissəsi, 1-2 dənə şunur oradan qopsa, yəni bir güclü problemlər yarada bilər. Yəni, mən şəxsən bu maşınlardan rollover. Gördüyünüzsə uzaq durum. Yəni, mənim şəxsi fikrim. Stripped dedikdə oğranmış, vurulmuş, sındırılmış maşınlar adətən nəzərdə tutulur. Yəni, deyək ki, salona girib, məsələn, bu şəkildə göründüyü kimi, salona girib arxasiyonlar oğurlanıb, götürülüb. Bu tip maşınlar dəyərləndirib götürülmək üçün həqiqətən məsləhətli maşınlardır. Çünki maşın var ki, sadəcə şüşəsi qırılıb içəri girilib və içində olan dəyəri başa götürülüb, şüşəsi qırıq olduğuna görə aksiyona qoyulub. Amma bu tip məsələn, sileniyaları oğurlanıb, bunun əgər orijinalını tapıb qoyursunuzsa problem deyil. Yəni, bu tip maşınlarda, bu tip maşında bu arada ucuz qiymətdə də olmur, normal qiymətlər olur aksiyonda. Belə deyək, bir digər problemimiz də bu tam olaraq belə bir problem gedir ki, maşının bir neçə detalı, yəni ki, əsas detallarından bir neçəsi zədələnmiş hesab olunur. Məsələn, bu video bu şəkildə də göründüyü kimi qapı və təkər hissəsindən biraz. Bir neçə problemlər də burada olan problemi çox da aktual problemi olmadığına görə mən bunlar haqqında sizə çox da məlumat vermək də düz istəmirəm. Yəni, bu tip problemli maşını ümumiyyətlə sizə aksiyonda görməyəcəksiniz demək olar. Bitti. Bu qədər. Keçək, mən öz maşınımı da sizə göstərim. Mən inşallah digər videolarımda sizə öz maşınımı, yəni hansı vəziyyətdədir, canlı olaraq necə bir haldadır, 2 aydır sürəm, nə problemlər var, nə problemi yoxdur. Bu tip şeylərdən söhbət edəcəm. Harada dəyişdirirəm yağını, benzin nə kötü tökürəm. Bunlar haqqında geniş bir məlumat verməyi düşünürəm. İzləyicilərə çox sağ olun. Like edib səhifəmə abunə olmayı unutmayın. Təşəkkür.